5-ci sinifdən 11-ci sinifə kimi şagirdlərin dərslərinin onlayn keçirilməsi təklif olunur. Ölkə TV-nin məlumatına görə, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, sentyabrın 15-dən 5-ci sinifdən 11-ci sinifə kimi şagirdlərin dərslərinin onlayn keçirilməsi təklif olunur. Oktyabrın 1-dən 5-dən 9-a dək siniflərin şagirdlərinin həftədə 2 və ya 3 dəfə əyani dərslərə gəlməsi planlaşdırılır. Oktyabrın 15-dən isə 10 və 11-ci siniflərin əyani tədrisə başlaması nəzərdə tutulur. Nazir əlavə edib ki, 10 və 11-ci siniflərin də dərslərə həftədə 2 və ya 3 dəfə gəlməsi təklif olunur.